Oruç tutarkən bəzən bilməyərəkdən bir çox səhvlərə yol veririk. Bu videomda sizlərə oruç tutarkən bir çoxumuzun bilərək və ya bilməyərək etdiyi, orucumuzun qəbul olmasına mane olan və ya savabını azaldan 6 mühüm səhvdən danışmaq istəyirəm. Beləliklə, bu səhvlərin nə olduğuna nəzər salaq. Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. 1. Sahura qalxmadan oruç tutmaq. Ramazan ayında çoxumuzun etdiyi ən böyük səhvlərdən biri bütün günü bir yeməklə keçirməkdir. İftarda çox yemək və sahura qalxmadan yenidən oruç tutmaq dinimizə və sağlamlığımıza uyğun deyil. Sahurun fəziləti və dəyəri haqqında dində buyurulur. İftarda sahura qalxmayanlar çox yemək yedikdə, mədə bu qidaları həzm etməkdə çətinlik çəkir və bədənimiz tək yeməklə qidalandıqda bəzi sağlamlıq problemləri yarana bilir. 2. Sahurda azan oxunub bitənə qədər yeməyə davam etmək. Təqvimlərdə göstərilən imsak orucun başlama vaxtıdır. İmsak vaxtı həm də gecənin sona çatdığı, yatsı namazının vaxtının çıxdığı və sübh namazının vaxtının başladığı andır. İmsak vaxtının əvvəlində də azan oxunur. Bu səbəbdən azan başlayanda yemək içməkdən əl çəkmək lazımdır. Azan başlayanda ağızdakı dişləməni udmağın eybi yoxdur. 3. Bütün günü yatmaq. Çoxumuz vaxtın daha sürətli keçməsi üçün günün çox hissəsini yatmaqla keçirməyə üstünlük veririk. Ancaq bu, orqanizmin Ramazan ayını sağlam şəkildə keçirməsinə mane olacaq bir vəziyyətdir. Əksinə, gündəlik həyatda hansı fəaliyyətlər edilirsə, orucluqda da eyni şəkildə davam etdirilməlidir. Çünki siz yatarkən orqanizmin maddələr mübadiləsi sistemi də yavaşlayır. Daha sonra iftarla gələn artıq qida qəbulu ilə sürətlə işləməyə başlayan orqanizm özü ilə artıq çəki də gətirir. Ramazan yuxu ayı deyil, daha çox mübarizə ayıdır. 4. İftar süfrələrimizi yalnız özümüz üçün hazırlamaq. İftar süfrələri zənginlərin möhtəşəm çeşidlərini saya bilməyəcəyimiz süfrələrə sərf edilməməlidir. Əksinə, onu kasıblara, yetimlərə paylamaqla zənginləşdirmək lazımdır. Ramazan ayı paylaşmaq, kasıbın əl qolundan tutub bu yolda bütün səy və zəhmətimizi sərf etmək ayıdır. Bütün dünyada bəlaların, işsizliyin və qurbanların artdığı son illərdə özünüzə bir yaxşılıq edin. Paylaşmanın nemətlərini və qardaşlığın mərhəmətini qəbul edin. 5. Yalnız mədə ilə oruç tutmaq. Bizim orucumuz yalnız azlıqla məhdudlaşmamalıdır. Biz də dilimiz, qəlbimiz, gözümüz və canımızla da oruç tutmalıyıq. O qədər insan var ki, orucdan sonra ancaq azlıq qalır. O qədər insan var ki, gecə ibadətindən sonra yalnız yuxusuzluq qalır. Bu səbəbdən Ramazan ayında qeybətdən, haramdan və pis işlərdən uzaq olmaq lazımdır. İbadətə, doğruluğa, təqvaya yaxınlaşmalıyıq. 6. Zəkat, fitrə və sədəqə verməmək. Varlı sayılan insanların mallarının müəyyən hissəsini yoxsullara verməsi dinimizə vacibdir. Zəkat verməsə kasıbların haqqına keçmiş olur. Videomuzu bəyəndinizsə kanala abunə olmağı və rəy yazmağı unutmayın.